Xəbər qərargahımız efirdə öz işini davam etdirir və hazırda studiyamızın qonağı Azərbaycanın xalq artisti Mənsum İbrahimovdur. Mənsum müəllim, hər vaxtınız xeyir. Xoş gördük. Gözümüz aydın, bayramımız mübarək olsun deyirik. Bəli, bütün xalqımızın gözü aydın olsun. 30 illik həsrətimiz bitdi. Biz nəhayət ki, bugün Ağdama qovuşduq. Və mənim səsi qazandığım o torpağa, doğulub boya başa çatdığım, 19 yaşına qədər yaşadığım o torpaq bugün artıq bizdədir. O torpaq ki, o Ağdam ki, bütün Qarabağın bir mərkəzi rolunu oynayırdı, bir mədəniyyət mərkəzi rolunu oynayırdı ki, hər zaman böyük tədbirlər, böyük festivallar, böyük müsabiqələr keçirilən bir yer idi. Hətta o ətraf bütün o Qarabağın digər rayonların hamısının gözü Ağdamdaydı. Hər şeyə görə Ağdama gəlirdilər. Tədbirlərə görə, bazarlığa görə. Təbii ki, bir bazarı vardı ki, 24 saat, günün 24 saat işləyirdi. Yəni, Ağdam qaynayırdı da, bütün günü yəni, insanlarla doluydu yəni. İnsan, məsələn, özünə nə lazım idi ki, nə axtarsa Ağdamda tapılırdı. Böyük müəssisələr, böyük zavodlar, 4 dənə texnikumu vardı, dram teatrı vardı, mədəniyyət sarayları vardı, musiqi kolleci vardı. Böyük, onlarla böyük sənətkar yetişdirən, böyük alimlər, ziyalılar, jurnalistlər, həkimlər, hüquqşünaslar yetişdirən bir torpaq. Sözün əslində, o əslində balaca deməzdim mən ona. 160 min əhalisi vardı. Əlbəttə. Baxın, Mənsum müəllim, biz elə bu verilişin mövzusunu da qoymuşuq mədəniyyətimizin Ağdamı. Yəni, mədəniyyətimizin beşiyi Şuşadır deyirik. Qafqazın konservatoriyası Şuşadır. Amma mədəniyyətimizin bir Ağdamı da var. Əlbəttə. Mərkəz deyək. Bax, bu, gəlin bunu çözəliyək ki, bu ifadə nəyi, bu fikir nəyi ifadə edir? Yəni, siz bax, 19 il orada yaşamışsınız, Ağdamlısınız. Çoxlu bizim sənətkarlarımız çıxıb Ağdamdan. Həddindən tarixən. Çox. Aha. Mən deyim də, bilirsiniz, düşmən bizim təkcə torpağımızı deyil, eyni zamanda mədəniyyətimizi işğal elədi. Bax, adı bir misal deyim. İndi neçə illərdə biz muğam müsabiqələri keçirdirik. Bəli. Mən də orada münsif kimi iştirak edirəm. Heydər Əli Fondunun Mehriban xanımın layihəsidir əlbəttə ki bu. O Ağdam işğal olunandan bəri Qarabağda daha çox Ağdam əlbəttə ki səslər gəlmirdi. Çox nadir halda səs gəlirdi. Amma əvvəllər bilirsiniz Ağdam bir səs bazası olub bizim muğamımız üçün. Orada axınla səs gəlirdi Bakıya və gəlib burada müsabiqələrdə iştirak edirdilər. Sonra təhsilə cəlb olunurdular. Təbii ki də sonra bir sənətkar kimi xalqa xidmət edirdilər. Maraqlıdır. Son 30 ilə yaxındır ki Ağdamdan səs gəlmirdi. Nəyə görə belə? Ona görə ki, o məcburi köçkünçülük vaxtı, o insanlar hamısı səpələndi Azərbaycanın digər bölgələrinə, o şoran torpaqlara və digər bölgələrə ki, o rütubətli bölgələrə, hansı ki orada təbii ki səs əmələ gəlmədi. Çox nadir halda kimisi o genindən tək-tək yaranırdı, məsələn, gəlirdi. Amma belə, mən sizə deyim ki, 70-80% demək ki, olar ki, azaldı o səslər. Yəni, o tutaq ki, orada yaşamaq bir bəli, şərt olaraq, bəli. Bu müsabiqələrin kökündə dayanırdı ki, axın olsun. Deməli, bizim böyük alimimiz, özü əslən Ağdamlı olan Xudu Məmmədov, bəli, yəni bəli. Bütün dünya şöhrətli alim, o həm də kimyacıydı da, onun bir çox deməli, o analizləri vardı. O, deməli, analiz eləmişdi ki, nəyə görə Qarabağdan səs çıxır? Bax, çox maraqlı, maraqlıdır. Məsələn, nəyə görə, məsələn, deyək ki, bir başqa bölgələrdən, o dağlıq... Xanəndəlik Qarabağda məşhurdur. Yəni, o gözəl hava hər yerdə var da. Bəli. Və bu nəticəyə gəldi ki, o bütün o dağlarda olan suxurların çoxu əhənglə qarışıqdır. Aha. Əhəng suxuru. Yəni, deməli, əhəngdə nə var? Rütubəti özünə çəkir. Biliyorum, yadınızda da əvvəl, məsələn, rayonlarda, kəndlərdə evləri əhənglə suvayardılar. Bəli, əlbəttə ki. O rütubəti özünə çəkirdi. Bax, o dağların, deməli, bütün suxurların əhəng olduğuna görə, insanlar, orada rütubət yox idi. İnsanların ciyarları, ağciyarları sağlam idi. Orada da təbii ki, o səs əmələ gəlirdi. Bax, onun birinci növbədə səbəbi bax bu idi. Təbii ki, bir də sonra onun ab havası, suyu, əlbəttə ki, o mühiti. Məsələn, mən gözüm açandan 4-5 yaşımdan gördüm ki, hamı oxuyur. Hər iki nəfərdən birinin səsi vardı. Yəni, orada səslə kimisə təəccüblənmə insanları belə mümkün deyildi. Yəni, özü hamısı gözəl səslər. Məsələn, mən Arif Babayevmi deyim, Qədir Üstəmovmu, Sara Qədimovanı, Rəmişi deyim, Aşıq Valehimi deyim, onlar Əbülfət Əliyev mi deyim, Səxavət Məmmədov mu deyim, onlarla sənətkar, özü də hamısı bir-birindən fərqli və gözəl sənətkarlar.
hamısı bax, o torpaqda yetişiblər, o torpaqda doğulublar, o torpaqda böyüyüblər yani. Həm də milli ruh deyilən bir fikir var, ifadə var, bu çox vacibdir. Yəni ermənilər 30 ilə yaxın deyək, 30 il həmin əraziləri, həmin torpaqlarımızı işğal altında saxladı. Həmin torpaqlarda oldular. Bəli. Amma bax, bunu sizdən öncə burada olan həmkarlarınız da, bizim görkəmli ziyalılarımız da vurğuladı ki, xanəndəlik, yaxud incəsənətin başqa növlərində məşhur olan o qolları yarada bilmədilər. Yox. Burada millətin özünün də genetik fondu var. Bax, indi deyirlər ki, bizim torpağımızdır da. Bəli. Məsələn, Xankəndində, düz Ağdamda erməni yox idi. Ağdam sırf Azərbaycan şəhəri idi. Yaşayırdılar da orada da. Amma onların içindən bir dənə Xanəndə çıxmadı. Çıxmadı. Nə bir muğam ifaqdır oradan. Çox maraqlı faktı özdə. Mümkün deyil, çünki torpaq onun deyil. Aha. Onun gərək, onun boğazının quruluşu, Azərbaycan boğazının quruluşu deyil yəni. O bizim millətimizə aiddir. Bax, o bizim musiqimizdə, mədəniyyət, məsələn, o nəyəsə uçurda bilər orada, mədəniyyət abidəsini uçurda bilər, dağıda bilər. Biz onu yenidən bərpa eləyəcəyik. Birinci Qarabağ müharibəsində təkcə Ağdam 6000 şəhid verdi. Siz bir rayon üçün 6000 şəhid, siz bütün rayon döyüşdü də. Amma o vaxtı hər kəs ov tüfəngi ilə, nə ilə gəldi? O vaxtı biz silahımız yox idi. Mütəşəkkil ordumuz yox idi, bir xaos vardı ölkədə, bir lider yox idi. Ona görə də insanlar özləri öz kətlərini, şəhərlərini qoyurdular. Yenə də bir xəyanət də uğradı, amma xalq döyüşdü axıra qədər və təkcə Ağdamdan 16 dənə milli qəhrəman oldu. Bax, o nə qədər insanlar özün güllərinin qabağına verdi ki, o rayon getməməli. Və Ağdam Qarabağın bir dayaq nöqtəsi idi. Mərkəzi idi demək olar ki. Məsələn, Şuşa bizim qürurumuz idi. Şuşa kiçik bir yerdi, amma Ağdam bütün Qarabağın bir dayaq nöqtəsidir. Bilirsiniz ki, bütün ermənilər tarix boyu Ağdamdan çəkiniblər. Bu fakt idi, bütün Sovet vaxtında. Xankəndinin səsi çıxmadı. Və heç vaxt orada erməni olmayıb. Fakt da budur. Yox, yəni Xankəndinin özündə yaşayan ermənilər, bəli, bu Ağdamların səsi gələn, bilmirdilər. Səsləri gələndə, gedib verim, Xankəndinin özündə onların, yəni səslərini çıxartmırlar. Yəni o mənada demək istəyirəm ki, onlar hər zaman çəkiniblər. Ağdam gedəndən sonra görürüz, o bir rayonlar, sanki o elə bir ki, ruh düşkünlüyü yarandı. Və ona görə də bu günləri bizim hamımızın bir, yenə deyirəm, xalqımızın gözündə Ağdam bir başqadır yəni. Yəni, bax, bugünkü, bax, mən baxıram, bütün xalqımız, bax, küçələrdə yürüş eləyir. Bugün Şəhidlər Xiyabanında böyük bir yürüşü idi. Ağdamın özündə, bütün bölgələrimizdəki xalq necə sevinir? Ağdam kimi bir rayonun, bir şəhərin, 119 kəndin yenidən bizə qayıtmağı, bilirsiniz, bunun əvəzi yoxdur. Mən burada deyərəm ki, Ali Baş komandarımızın rəhbərliyi ilə 44 gün ərzində Azərbaycan ordusu bir dastan yazdı. Mən deyərdim ki, bəlkə hərb tarixinə yeni bir səhifə yazıldı. Çox ölkələrin, çox hərbi ekspertlərin o fikirləri yanlış çıxdı, o proqnozları ki, Şuşanı 3 aydan tez almaq mümkün deyil, hərbin qanunu. Mən özüm bax, izləyirdim də, çünki müharibə başlayan gündən biz yuxu yata bilmirdik də hər birimiz. Hamımız həyəcanlı cəbhədə xəbər gözləyirdik. Xəbər gözləyirdik, bəli. Ona görə də mən o izləyirdim, o Rusiyalı ekspertləri, Ukraynalı ekspertləri hər gün onlar deməli bax, analiz edirdilər. Və deyirdi ki, Şuşa barədə ki, Azərbaycan vaxt itirir Şuşa ilə. Gərək Azərbaycan Şuşadan əl çəksin, getsin başqa Xocavəndə, nə bilim başqa bölgələrə. Bu Şuşanı yaza qədər ala bilməyəcək. Onun sözündən həmin axşam Şuşa alındı. Və o çıxdı sonra dedi ki, mən əllərin qaldı, dedi ki, mən bu hərbin dedi, tarixin Azərbaycan alt üst elədi. O igid oğullarımızın sayəsində, o şəhidlərimizin, mən bütün şəhidlərimizin qarşısında baş əyirəm. Yeri gəlmiş sizin qardaşınızın oğlu da bu döyüşlərdə qəhrəmancasına əlak oldu, şəhid oldu. Ailəmizdən də o qardaşımın oğlu xüsusi təyinatlı idi. O sülh məramlı qüvvələrdə BMT-nin tərkibində xidmət edirdi və döyüş başlayan gündən könüllü birbaşa kəşfiyyat diversiya qrupunda. O rayonların alınmasında hamısında birbaşa bunların rolu oldu. Hamısında qabaqda gedirdi və Laçın dəhlizinə qədər getdi. 30 gün döyüşdü. Və bir gün qabaqda mənlə danışdı. Sanki elə bir ürəyinə danmışdı. Çox cəsur bir gənc idi. Bəs onu atamızın adını qoymuşduq. Biz ailədə 7 qardaşıq. 5-imiz 1-ci Qarabağ savaşında 5-i döyüşübdü. Qazidir. Və bu şəhidin də atası qazidir. Atası qazidir. Atası da qazidir. Yəni uşaq gözünü açıb evdə ancaq... İrsən keçən bir məsələdir bu. Yəni bu ailədə bu ənənə budur. Və o, mən soruşdum ki, biz ona isi deyirdik. Dedim ki, isi, necəsən? Dedi, əmi, əlayam. Biz şəhidlərimizin qanın lazım qədər almışıq. Həmişə də öndə gedirdi. Lazım qədər almışıq.
artık da Laçın dəhlizinə yaxınlaşıram. Səfiyan kəndində idi. O üçüncü ateşkəsdə idi. Həmən sabahısı günü, həmən gecədə onlar düşmənin 50 nəfər mətbuatda da vardı. 50 nəfər o xüsusi təyinatlısın pusquya salıb qırmışdılar həmən onların dəstəsi. Bəli. Və səhərsi günü onlar gecə döyüşdən çıxmışlar, yatmamışlar. Və səhərsi günü onlar Mınamyot qəlpəsi, o gəlib onu dəymişdi ona. O yaralanmışdı, ağır yaralanmışdı. Onu qospitala çatdırana qədər o yəni o qəhrəmancasına vətən yolunda şəhid. Əslində şəhidlərimiz ölmür. Onların Allahın yanında onların yeri uca məqamdır. Bir əbədiyyətə qovuşurlar. Sözün əsli və onun mən bir nüansı deyim sizə. Biz onu Ağdamda, Quzanada dəfn elədik. O dövr idi ki, orada atışma gedirdi də, çox təhlükəli idi. Və 5000-dən çox insan sel yığışdı ora, izdiham yığışdı. Mən hətta biraz qorxdum bir ara ki, ora bir raket atarlar, o insanlar tələf olar falan. Amma heç kim çəkinmədi. O dövlət bayrağın o atasına təqdim eləyəndə atası dedi ki, mən xahiş elə, mənim oğlum heç kim ağlamasın. Mənim oğlum qəhrəmandır. Mən çox çalışdım, mənə qismət olmadı şəhid olmaq. Mənə şəhid atası olmaq qismət oldu. Yəni, bax, bu söz çox insanları belə kövrətdi, amma dedi ki, mənim oğlum qəhrəmandır. Və Məsum müəllim, verilişimizin bitməsinə çox az qalıb. Çox qısa istərdim qeyd edəsiniz. Bax, bu Qarabağın işğaldan azad edilməsindən sonra mədəniyyətimizə nə başlayacaq? O ruh deyirik, yeni ruh. Bax, o yeni ruhu necə görürsünüz? Bilirsiniz, çox şeylər dəyişəcək. Bax, bircə şey deyim sizə. Biz işğal günlərini qeyd eləməkdən bizim ürəyimiz yara bağlamışdı da. Bəli, təfəkkürümüzə yerləşirdi. Hər hansı bir tədbir keçirdiyində baxırdıq, görün, ay Allah, bu hansı işğal gününə düşür. İnsanlar, biz siz hər dəfə çıxırdıq, deyirdik ki, arzu elə ki, gələn Qarabağda keçirik. Arzu elədik ki, biz siz o insanın içində bir pessimizmini, bir ruh düşkünlüyü, bir boynu bükülük, bir qururumuz sınmışdı da. Amma bu günləri, artıq biz o rayonların ad günlərini qeyd eləyəcəyik. Bax, o demək, işğal günləri bayram günlərinə əvəz olunacaq. Bəli. Təbii ki, orada biz yeni muğam mərkəzləri, dram teatrlar, nə bilim, müxtəlif mədəniyyət ocaqları, böyük xarı bülbül festivalları, konservatoriyamızın filialımı deyim, musiqi məhdəni, nə deyirsiniz, o qədər məhəbbətlə o insanlar gedəcək ora. Ora ürəyin qoyacaq, qəlbin qoyacaq ki, mən sizə deyim ki, az vaxtın içində, böyük əsərlərimiz yaranacaq. Həm musiqi əsərləri yaranacaq, həm kino əsərlərimiz yaranacaqdır. Çünki artıq biz qəhrəmanıq. Artıq bizim qalib gələn ölkənin qalibik. Bütün artıq mədəniyyəti 44 gün ərzində formalaşır. Bütün dünya ölkələri gözü Qarabağda oldu. Bəli. Nəticə də Azərbaycan zəfəri ilə bitdi. Eşq olsun Azərbaycanın xalqına. Eşq olsun. Məsum müəllim, təşəkkür edirik studiyamıza gəldiyinizə və bu sevinç dolu gündə öz hisslərinizi, öz düşüncələrinizi bizimlə paylaşdığımız üçün, bizimlə, tamaşaçılarımızla. Mən təşəkkür edirəm və mən ilk dəfədir sizin bu studiyada canlı iştirak edirəm və elə nə gözəl ki, Ağdamın işğaldan azad olunan Ağdamın ad günündə mən burada iştirak edirəm. Bax, bu da mənim yadımda qalacaq ömürlük bir iş oldu. Bu da bir simvoldur. Çox xeyirli olsun, uğurlu olsun. Bax, elə həmişə bax, belə şad xəbərləri, qələbə xəbərlərini bu studiyadan biz cəmata deyək. Təşəkkür edirik bir daha və gözümüz aydın olsun deyirik, Məsum müəllim. Studiyamızın qonağı Azərbaycanın xalq artisti, əslən Ağdamdan olan Məsum İbrahimov idi. Salamat qalın, Ağdam bizimdir, Qarabağ Azərbaycandır.